Kənd Təsərrüfatı Nazirliyinin nəzdindəki Aqrar Tədarik və Təchizat Açıq Səhmdar Cəmiyyətinin dekabrın 21-dən təşkil etdiyi kənddən şəhərə qış yarmarkasında fermerlər öz məhsullarını münasib qiymətlərə satışa çıxarıblar. Beləliklə, 34 rayonundan 113 fermerin məhsulunu şəhərdə satmaq imkanı yaranıb. Təmiz balım var, arçıyam özüm. Orada olanda da təbii turşulardır, alınçadır, nə bilim, təbii turşulardan yarpaqdır, hər şey hazırlayıb gətirmişəm. Çiçəklərdən yığıb gətirmişəm, cəmaat üçün malicəvi. Kənd Təsərrüfatı Nazirliyinə minnətdaram ki, bizə şərait yaradıb, öz məhsullarımızı gətirib burada sata bilirik. 5 manata pendirlər satırıq, qoyun pendirini 8 manata satırıq, motal pendirini 12 manata satırıq, yağı 12 manata satırıq, ərimişini 15 manata satırıq, kənd çorbalarını 5 manata satırıq. 10-11 çeşitli alma var, hə. Qiymətləri də münasibdir, 50 qəpikdən tutmuş. 3 kilo, 1 manat, 1 manat 40 qəpiyə kimi alma satırıq. Gözəl, yaxşı almalardan, şirin, dadlı. Hamısı öz məhsullarımızdır. Qubar rayonunun Zərdabi qəsəbəsindən gətirmişik. 4 tondan yuxarı mal satmışıq yarmarkada. Yarmarkanın təşkilində məqsəd bayram ərəfəsində şəhər sakinlərinin kənd təsərrüfatı və qida məhsullarına olan tələbatını təbii məhsullarla uyğun qiymətə təmin etməkdir. Məhsulların qiyməti digər topdan və pərakəndə satış məntəqələri ilə müqayisədə xeyli münasibdir. Hər halda alıcılar belə deyir. Balıq, İngişka, kartof, soğan, hamısı layiqincə qiyməti də, keyfiyyəti də. Göy əti məsələn qanı eləyir, o pomidor qanı eləyir, badımcan baxırdım ucuzdur. O qanı... Nə qədər ucuzdur, nə qədər şeydir? 60 qəpiyə də var idi, 80-da da var idi badımcan. Göy ətini neçə alırsınız? Göy ətini 1-10 qəpiyə. Kənd Təsərrüfatı Nazirliyinin rəsmisi Vüqar Hüseynov bildirdi ki, fermerlər heç bir əlavə xərc etmədən piştaxta, tərəzi və digər avadanlıqlara təchiz olunublar. Həmçinin onların nəqliyyat xərcləri də qarşılanıb. Bu da fermerlərə alternativ satış kanalı yaratmaq deməkdir. Yarmarka bir Binəqədi rayonu ərazisindədir. İnqilab Kino Teatrının yanında, bir burada Gənclik metrosunun çıxışında, bir də Xırdalanda da Heydər Əliyev prospektində 113 fermer qeydiyyatdan keçmişdi və onların həm məhsullarının gətirilməsi, həm də bilirsiniz ki, xüsusi karantin rejimi tətbiq olunur. Onların adlarının portala daxil edilərək Bakıya gəlməsi üçün Aqrar Tədarük Təsisat tərəfindən müvafiq icazələr alınmışdır. Kifayət qədər məhsul gətirilibdir və hətta artıq fermerlərimizdən bir hissəsi məhsulunu sataraq geri də qayıdıbdır. Satış həcmi çox yüksəkdir. Fermerlərlə biz burada gündəlik monitoring aparırıq. Bizim Aqrar Tədarük Təsisatının işçiləri həm qiymətlərin nəzarət baxımından, həm təbii ki, sosial məsafə, karantin rejimi qaydalarına riayət olunması baxımından gündəlik monitorinqlər aparılır. Yarmarka sabah günün sonuna dək başa çatacaq. Xatırladaq ki, yarmarkanın keçirildiyi ərazilərdə pandemiya ilə əlaqədar olaraq qaydalara tam riayət olunub.